Çox ciddi bir məsələ var ki, yollarda hər gün üzləşirik. Bizə bir avtobus sürücüsü sərnişinləri doldurur avtobusa, üz tutur ünvanına. Amma yolda benzini bitəndə, yanacağı bitəndə, dizeli bitəndə heç vecinə də almır ki, onun avtobusunda adam var ya yox. O adamlarla yanacağı doldurma məntəqəsinə girmək olar ya yox. Gedir üz tutur yanacağı doldurma məntəqəsinə. Yanacaq doldurma məntəqəsi isə burada həmin insanları avtobusun içərisində ola-ola qəbul etmək olarmı avtobusu? Ya yox deyə fikirləşmədən öz işini görməyə başlayır. Nə bunun təhlükəsini düşünmürlər, nə bunun fəsadlarını ağlarına gətirmirlər və sonra da bir hadisəni olanda sanki deyirik ki, bəs oldu da bilmədik. Həmişə olmurdu ki, baxın, yanacaq doldurma məntəqələri də cərmələnə bilərmi? Və eyni zamanda burada etiraz məsələsi də var. Bəzi hallarda sərnişinlər buna etiraz edəndə sürücünün ona münasibəti də dəyişir. Bütün bunlardan danışacaq indi. Zapravkaya ixtiyarı yoxdur sərnişinlə bir yerdə girməyə. Orada hər birimizin övladı, özü, nəyəsə məhv ola bilər orada, parlayış ola bilər. Sərnişin boşaldı girmələdir ki, səhər tezdən zapraf klip çıxmalıdır. Bunu vaxtında vırmırlar da. Etiraz etmişsən mi görəndə? Yo, deməmişim. Niyə? Nə, heç kim danışmıyor, mən də danışmıyorum. Avtobusların sərnişinlərlə girişi qadağandır. Bəli, siz bu yazılı lövhələri əksər yanacaq doldurma məntəqələrində görə bilərsiniz. Amma çox təəssüf ki, bəzi sürücülər bu yazıları görməməzlikdən gəlir. Sərnişin dolu avtobuslarla məntəqə daxil olaraq avtobusun kəninə yanacaq doldurur. Zəhmət çəkib, reysə çıxanda avtobusun kəninə doldurmalıdırlar. Yanacaq o səviyyədə təhsis edilməlidir ki, avtobus gün ərzində sərnişinlərlə dolu yanacaq doldurma stansiyasına növbəti dəfə daxil olmasın. Qanunla qadağan olunmasına baxmayaraq, avtobus sürücüləri içərisi adamla dolu olan nəqliyyat vasitəsi ilə yanacaq doldurma məntəqələrinə girirlər. Bu mövzu dəfələrlə qabardılıb, ancaq problem yenə də öz həllini tapmayıb. Ola bilsin, orada hansısa bir texniki xidmət ola bilər, orada nə bilim, məişət xidməti ola bilər, yeməkxana, çayxana. Bu məqsədlə də daxil olması hətta qadağandır. Bu da qanunla inzibati xəta təkibi yaradır və bu nedən sürücülər məsuliyyətə cəlb olunur. Bu günlərdə 170 nömrəli xətt üzrə hərəkət edən marşrut sürücüsü içi sərnişinlə dolu avtobusu yanacaq doldurma məntəqəsinə salıb. Hadisəni əks etdirən fotoları sosial şəbəkədə paylaşan istifadəçi bildirib ki, bununla bağlı sərnişinlər sürücüyə irad bildiriblər. Sürücü isə etirazlara məhəl qoymayıb. Daşıyıcı şirkətin nümayəndəsi isə görüntülərdəki avtobusun onlara məxsus olmadığını deyir. Həmin görüntülərdə bizim avtobus deyil. Görüntülərdə iki dənə başqa-başqa yanacaq doldurma məntəqələrinin şəkli göstərilir. Məsələ ilə bağlı açıqlama verən Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev təklif eləyib ki, gərək avtobuslara bu xidməti göstərən yanacaq doldurma məntəqələri də cərimələnsin. Görürsün, sərnişin dolu avtobus gəlir də, niyə icazə versin? Mən də zəlxım, mən çəkməyəm. Bugünkü gün üçün yanacaq doldurma məntəqələrinin əməkdaşları üçün, məntəqənin özü üçün hər hansı bir məsuliyyət nəzərdə tutulmur. Ekspertlər hesab eləyir ki, həyatımızı və sağlamlığımızı təhlükə altına salan bu problemin həllində hamımız iştirak etməliyik. Çünki baş verə biləcək hansısa bədbəxt hadisədə ola bilsin biz özümüz, yaxud da yaxınlarımız olsun.